сейчас слово предоставляется поэту, писателю, также философу. Можно сказать много прекрасных моментов. Афшан Талышханлы. Встречайте. Добрый вечер. Очень много сказано сегодня. Все сказано — это наша гордость. Я горжусь, что очень много сказано, что мы дети Советского Союза, что у нас есть такие герои. Я горжусь вдвойне, что он азербайджанец, я горжусь втройне, что он талыш. Я не устану говорить, что в каждом герое заложен ген вечности. Вернее, в каждом человеке заложено. Но те герои, которые уже записали свои имена в историю, остались вечными, они смогли возбудить этот ген. Представьте, они остались века. Вот уважаемый президент сказал, Наваи там, Низами. Представляете, это вечность. Просто еще раз прошу прощения, я как бы начал свое выступление на русском. Сейчас начну говорить стихи, ну, как бы эти стихи по-азербайджански и по-талышскому, на талышском языке. Но прошу прощения за маленькую оплошность, что я не знал, на русском языке будет передача, вернее, этот. Ничего страшного. Да. Ну, я подготовлен и на русском, но так получился. И еще раз прошу прощения, мои рукописи остались дома, но слава всему святому, слава Аллаху, что есть техника, сейчас 21 век. Вот. Телефон сейчас найдет мой форум, может быть. Я все свои стихи и прозы не помню. Еще раз прошу прощения, я начну по-азербайджански. Xoş gördük sizi, əzizlərim. Bugün həqiqətən belə qəhrəmanlar haqqında danışmaq bizə çox xoşdur. Belə qəhrəmanlar haqqında xatırlamaq bizim qəlbimizin məhəbbətini yüksəldir. Повторюсь опять, вернусь на русский язык, как говорят, вопреки всему, постарайтесь, чтобы никогда не погасить в душе у себя свет. Это тот свет, который вас найдет такие же светлые люди. Mən hər bir şeirimi, necə deyirlər, yaşayıram, hər bir qəzəlimi yaşayıram. Gəlinlə deyək, çıxarmazlar ki, hə. Nəysə, indi bir qəzəlimi deyim, hansı yadımdadır. Bir əvvəl balaca bir şeirimi deyim, hansı yadımdadır. Gəlib çıxarsa sizi feyziyab eləyərəm inşallah şeirlərimdən. Vətənim varkən vətənsizəm mən, üç vətən göstərdim taleyimə mən, bəs niyə heç biri olmadı vətən, hansını mən seçim vətən eləyim? Hər vətən yolundan qalıb yarası, hər vətən eşqindən qalıb parası, adı olub mənim vətən avarası, hansını mən seçim vətən eyləyim? Qərib ol, vətəndən uzaqda olma. Gül olsan, vətən üçün çiçək də solma. Deyib təkrar sözü sən unudulma, hansını mən seçim vətən eyləyim? Anam doğan torpaq bir vətənimdir, Azərbaycan mənim məhəbbətimdir, Sovetdən qalanlar səltənətimdir, hansını mən seçim vətən eyləyim? Bu şeir ona aiddir ki, biz SSR dağılının zərəkdən qəlib oldu. İndi heç iki bir ülke arasında hansını vətən eyləsin? Spasibo за технику. Mən demək istəyirəm ki, yəni, Əssalamu aleyküm, Allahu Akbar. Nəyə görə? Bunu belə başlamaq istəyirdim, bayaq söyledim, bu texnikalar gəlib çıxmamışdı. Bizim hər sözümüzdə, hər fikrimizdə Allah adı varsa, biz hər qəlbimizdə olan işığı Allah adı ilə çalışıb çatdıra biləriksə, bizim hər arzumuz yerinə yetəcək inşallah. Ona görə Üzr istəyirəm. Mən tapım bir şeiri indi oxuyacağım inşallah. Vaxtımız hələ yəqin ki var. Olur, belə şeylər olur ki, əl yazmalar qalır. Prosto texniki səhvlərə görə üzr istəyirəm. Allahın bilsin kiməm, nəçiyəm, nəyimə lazım ki, bəndə nə deyər. Mən Allah adıyla kiçik elçiyəm, Allahsız insanlar boynunu əyər. Yaxşı əməllərin qoy sənin olsun, sən pisini götürmə, şeytana saxla, ruhun da, qəlbin də fərəhlə dolsun, Allahına şükür deysən hər sabahla. Yaxşılıq edib, pislik görsən də, Peyğəmbər əməlin yaddan çıxarma, şeytanla üz-üzə hər an dursan da, sənin Allahın var, yaddan çıxarma. Bir neçə hərifdir, qüvvəsi böyük, nə gözəl səslənir dilimdə Allah, veribdir müqəddəs Quranı müdrik. Hər kəsə kömək edir çətinlər Allah, hər kəsə kömək edir çətinlər. Göz yaşım damla-damla axıb yarama tökülər, gözüm də görmür. Olmasa haqqım mənim, evim, eşiyim sökülər. Heç kimə əyilməzdir nə vicdanım, nə əqidəm, tək sənə baş əyərəm, tək sənə belim bükülər. Gəl açqı verim sənə. Yox, yox, onun. Görünməz olsan da gözün hər bir işi görür, kim yolunda çıxıb, kimlər yolunda durur, qəlbin, hər ruhun da işini verən sənsən, bil Allahı unudanlar zamanında unudulur. Yoxdur başqa əzizim, müqəddəsim, ya Xuda, səndən başqa kimdir ki, mollalar, gədə, güda, mənim qəlbimdə qəlbimin yanan kəmisən, mən hər an səni görürəm pak olan təmiz suda. Qanun mətləbini bilməmişəm körpə vaxtı, sənə pak məhəbbəti, sevən qəlbə mələk yaxdı, əxşanam, mən də sənin cəvanınam, bir balanam. Səndən çox istəmirəm, istədiyim xoş sabahdır, inşallah. Bir dənə də tavış dilində icazənizlə. Çiç fote pidə əqər, bovud, dılada omağat. Zıvın düz vot da əqər, ışda zıvuni məğat. Düz vot da sıxani, rubaqatı har vırada. Basa danışıntını da heç kəs samağat. Düzü buğa runuşu əqər, baroda xayrabini. Vindənin dılani, həm maqaz vində sapeni. Har kəs boğutan, düzü batıb, botun ona düzü bəğan, har kəs qəbul əxəni, düzü bura har çətini. Har kəsi bu dünyada qədəqli dünyoşisi, dünyada ailəşisi, kaşisi, kaybaşisi, çox kəsi kaybə qıfıli, valla çəmə qasadəni, heç kəsi kaybə macan, har kəsi sən bağlaşisi. Çiş bəbə ki, har kəsi cun buvud, cunam bumaz, yan buqa har bevaci, bevas xanunam mamaz, şu buqa qaribada, dıl, tışdanam şo babeş, yoxsa axşam babamı, har babə, tanga nəfəs. Bir dənə də şeir oxuyum, icazən verirsinizsə əgər. Pəncərə önündə durub gəmlicə, dəniz sahilində olmaq istədim. Evdən qaçaraq xəlvət, gizlicə, gecələr dənizdə olmaq istədim. Suyun qırağında oturub hərdən dəniz varlıq kimi mənə görsənir. Soruşmaq istədim qoca Xəzərdən, Xəzərsə danışma deyib dillənir. Susaraq səmaya gözlərim baxdı, nə gözəl səma var zülmət gecədə, hər ulduz işıq tək ömür, hər ulduz işığı ömür tək axdı, ay günəş axtardı belə gecədə. Gözlərim önündə neçə burclar, gözəl rəssamın rəsminə bənzər, Allaha uzanmış körpə ovucular, nələr istədiyini eşitdi Xəzər. Arzular ulduz tək hey çoxalırdı, hansını istəyim deyə bilmədim, hər ulduz arzu tək mənə baxırdı, əbədi yansınlar deyib istədim. Asiman oyatdı bir anlıq məni, axan göz yaşımla pələnirmiş. Qəriblik yaman qocaqdı məni, gözümdə pərdə sahilleşirmiş. Yenə pəncərənin önündəyəm mən. Dörd tərəfim susmuş divardır. Yenə xəyalımda, qəlbimdə vətən şaxtalıq olsa da gözəl baxardı. Şaxtalı olsa da gözəl baxardı. Bir dənə də Talışında oxuyum, sonra axırıncı qəzəlimlə qurtarıram inşallah. Bu belə alındı, görə üzr istəyirəm. Gəl askı verim sənə, ha gedim. Görə bilərəm askını. Heç problem eləməmişəm. Problem əziyyət çəkirsən. Ha, yox. Sənətkar o qədər yazır ki, gözləri xarab olur. Oo, çok хорошо. Çiş bedə har dardi vote zindaniş. Veşi vinde pidə, buçi vindaniş. Çünki nəvaz kaşdaş, hala gimbaniş, baxıdı dar buvud, ah kumar babe. Çokarmış insuni çokan bakardı, sardı bu ışığı ve takardı. Heç bebacı maka batı bakardı, baxıdı dar buvud, ah kumar babe. Nozi zindaniş əgər nozi makatı, şeytuni buştanı rozi makatı, tosuni harkuni pozi makatı, baxıdı dar buvud, ah kumar babe. Kumabi. Dınyodu çaşı diyaka, heç kəsi ın dınyoda çaşı kumaka, kafşan da sabıkoy uğordiş baka, baxıdı dar buvud, af kumar babe, dılı tamiz bübü, çirkinan bübüş, kosiban tı bübüş, erbuban nı bübüş, dıkasan meytacı baxıdı ömrüş, baxıdı dar buvud, af kumar babe, hariş çatinan bübü, buvud nomoji, bu ıştan siyomak atı ıştar yüji, tıl dıl bu da baxıdı, xıdı yübüji, baxıdı dar buvud, af kumar babe. Neyse, biraz çətinlik çəkirəm, çünki bu texnika, mən gələk əl yazmalarımı gətirəydim. İndi axırıncı, çox sağ olun, yoldaş prezident. Mən axırıncı sözümü qəzəllə qurtarmaq istəyirəm. Bir neçə proqram hazırlamışdım şeir bilməm, nəsə əl yazmalarımı yenə üzr istəyirəm, gətirə bilmədim. Söhbətimizi yenə qayıdırıq qəhrəmanlarımıza. Bizim hər bir qəhrəmanlarımız burada, ağsaqqallarımız dediyi kimi, yəni müharibəyə gedəndə hamısı sevgilisi olub, yəni ki, yarı olub, bəlkə də olmayıbsa da ola bilərdi. Hər kəs də getmə sözünü. Yəni bir sevgili bir-birindən ayrılıb gedəndə getmə sözünü deyir. Getmə qəzəlini demək istəyirdim. Naz edib, getmə gülüm, nazını sən aparma, gəl. Ürəyim çıxır canından, ürəyimi apar, gəl. Sən getsən fəsilim dəyişib tufan edəcək. Zaman fəsilsiz olmaz, zamanları apar, gəl. Qışında qarın kimi, ağappaq bir qar kimisən. Yaz bağında oxuyan bülbül üçün yar kimisən. Qəlbinin istisi də eşqində yaya bənzəyər. Payızın yağmuru da rəqs edən dilbər kimisən. Getmə. Bu ürəyim yaranıb tək səni sevməyim üçün. Mən yenə gecə gələrəm sevgini bilməyim üçün. Bu gecə sevdim deyib gülən üzünü görmədimsə, satarım iki dünyanı tək sənin gülməyin üçün. Tez gəlib gedəcəkdim. Tək sən yubandırdın məni. Nazənim, yatmış idim, tək sən uyandırdın məni. Əfşanam, mən əfşanam. Hər gözəlin oduna yanan deyiləm. Hər hissimi oyadı, şam edib yandırdın məni. Hər hissimi oyadı, şam edib yandırdın məni. Hər hissimi oyadı, şam edib. Çox sağ olun. Minnətdaram hamınıza. Çox sağ olun.